Bugünkü gün o cür fəzilətlidir, Allahın elmi daha hikmətlidir. Mömin odur, hər şeyə diqqətlidir. Gəldi müqəddəs Ramazan ayənə, gəldi müqəddəs Ramazan ayənə, gəldi müqəddəs Ramazan ayənə. Ramazan ayını sənə necə elgimi izah, yəqin ki olmaz səndə nəfs tamah. Şeytan zəncirlidir, etməzsən günah. Otur savab əməllərini say yenə. Otur savab əməllərini say yenə. Gəldi müqəddəs Ramazan ayinə. Gəldi müqəddəs Ramazan ayinə. Mən fikrimlə razılaş ən azı. Qalma günan fikrimdən narazı. Oruç tutub qılmalıyıq namazı. Möminlər Allahdan alır pay yenə. Möminlər Allahdan alır pay yenə. Gəldi müqəddəs Ramazan ayənə. Gəldi müqəddəs Ramazan ayənə. Haqq kəlamını sən duyub dinləsən. Axirət günündə bil bizimləsən. Oruçluqdan sonra günah eyləsən. Əməl dəftərin olacaq zayyənə, əməl dəftərin olacaq zayyənə. Gəldi müqəddəs Ramazan ayyənə, gəldi müqəddəs Ramazan ayyənə. Gəldi müqəddəs Ramazan ayyənə, gəldi müqəddəs Ramazan ayyənə. Dedim nə cür qurtarasan ahından, rəhm eylə qorx günan Allahından. Ramazan aydı keçkinən günahımdan, 30 manat cərmə yazdı qayyənə, 30 manat cərmə yazdı qayyənə, gəldi müqəddəs Ramazan ayyənə. Qayyə söylə ki, gəl az məni izdə, elə ki o səni saxladı onu əzizdə, yay gəl yəqin çiməcən dənizdə, bizdə qızıbdı gölməçə çay yenə. Bizdə qızıbdı gölməçə çay yenə. Gəldi müqəddəs Ramazan ayinə. Gəldi müqəddəs Ramazan ayinə. Gəldi müqəddəs Ramazan.